Şovbiznesin qalmaqallarından, vurha-vurlarından uzaq qaçıb. Ancaq mahnıdan mahnıya, klipdən klipə görünən bəstəkar Sevinç Tofiq qızı yenə də elə bu səbəbdən media nümayəndələri ilə görüşdü. Bəstəkar Həsrətindəyəm kompozisiyasını və klipini təqdim elədi. Rauf Sahiboğlu'na mənə bir zəng gəldi rejissordan. Dedi ki, Sevinç xanım, mən çox istəyərdim ki, sizin kompozisiyanıza bir klip çəkəm. Mən də razılaşdım. Bunu mən öz Azərbaycanıma, vətənimə həsr eləmişəm. Bu, mənim ilk sənətə gələn əsərimdir. Azərbaycandan kənarda yaşayan bizim Azərbaycanlılar aiddir. Yəni ki, necə qərib ölkələrdə də yaşasalar da Azərbaycan həsrəti ilə, vətən həsrəti ilə yaşayırlar. Tofiq qızının beyninin məhsulu rejissorun işini elə bil kölgədə qoydu axı. Görəsən klip bəstəkarı qane eləyib. İlk addımını atan rejissor, yəni birdən-birə yaxşı olmur. Hamı yəni yavaş-yavaş. Hərənin bir fikri olar. Yəni mən razı qaldım. Razı qalan bəstəkarın təqdimatında diqqətimizi çəkən bir məqam oldu. Onun yaradıcılığının göz önündə olmağına baxmayaraq, bütün işləri, mükafatları, uğurları uzun bir siyahı ilə sadalandı. Bəstəkar artıq buna ehtiyacımı duyur. Yəqin ki də, yəqin ki. Onu necə deyim sizə? Necə deyim ona? Fikrini açıqlamaqdan boyun qaçırmağı elə sualımızın cavabı oldu. Nə deyək, kompozisiyada klip də mübarəkdir.